Biləsuvar rayonunda 1968-ci il təvəllüdlü Mehdi həyat yoldaşı Sevdaya xəsarət yetirib. Hadisə ötən ilin avqustun 30-da rayonun kəndlərindən birində baş verib. Mehdi həmin gün saat 23 radələrində yaşadıkları evdə Sevda ilə şəxsi münasibətlər zəminində mübahisə edib, onun sinə və bel nahiyəsinə yumruqla zərbələr vurub. Mehdinin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. İş üzrə ifadə verən Mehdi ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. İfadəsində göstərib ki, avqustun 30-da mal növbəsinə gedib. Getməzdən öncə həmin gün qonşuluqda toy mərasimi olub. Mən Sevdaya gec gələcəyimi, toya getməsini dedim. Saat 19 radələrində mal növbəsindən evə gəldim. Sonra isə toya getdim. Toyda Sevdaya bildirdim ki, bacım evdə təkdir, evə get. Həm də inəkləri sağ. Saat 22:30-da Sevdanın təkrar olaraq toya qayıtdığını gördüm. Ona evə getməyi dedim. Sonra biz evə getdik. Evdə olan zaman Sevda irad bildirərək ona bacımın evdə tək olduğunu və evə getməməsini, bacımın isə tək qoymamasını dediyimi bildirdim. Sevda, cəmaət hələ indi toyda oynayır. Sən isə məni evə gətiribsən, dedi. Mən isə ona, sən mənim saymırsan, mənimlə söz güləşdirirsən, söylədim. Sonra isə əsəbləşərək Sevdanın bel nahiyəsindən bir neçə dəfə yumruqla vurdum. Daha sonra bacım aramıza girərək bizi araladı və biz sakitləşdik deyə o ifadəsində göstərib. Biləsuvar rayon məhkəməsinin hökmü ilə Mehdi 6 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzası alıb, təqsirlənən şəxsə cəza çəkmə müddəti ərzində yaşayış yerini hər gün axşam saat 23:00-dan növbəti gün səhər saat 07:00-dək tərk etməsi, həmçinin Biləsuvar rayonunun ərazi hüdudlarını tərk etməsi qadağan olunub. Bundan başqa ona elektron nəzarət vasitəsini gəzdirmək, həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, müvafiq məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, habelə cəzanın icrasına nəzarət edən orqanı iş yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifələri tapşırılıb. Bundan başqa Biləsuvar rayonunda 1980-ci il təvəllüdlü Cəfər tanışı Əfsanəyə xəsarət yetirib. Hadisə ötən 30 mart 2024-cü ildə Biləsuvar Bəhrəmtəpə yolunun kənarında yerləşən ictimai yer hesab olunan kafedə baş verib. Cəfər kafedə yemək yeyib spirtli içki qəbul etdikdən sonra mətbəxə keçib. O, Əfsanənin ona Biləsuvar rayonunun məcburi köçkünlər yaşadığı qəsəbəyə aparmaq istəməməsini bəhanə edərək heç bir səbəb olmadan ona nalayiq sözlər deyib. Sonra Cəfər Əfsənə zor tətbiq edib, onu yumruq və şillə ilə bir neçə dəfə vuraraq xəsarət yetirib. Daha sonra qərəzli hərəkətlərini davam etdirib, kafenin mətbəxində olan oranın sahibi Səmədə məxsus üzərində 120 manat dəyərində soyuducunu yerə aşıraraq zədələyib, həmçinin müxtəlif növ qabları sındırıb, sahibkara ümumilikdə 455 manat məbləğində maddi ziyan vurub. Cəfərin barəsində Cinayət Məcəlləsinin 221.1-ci xulqanlıq maddəsi ilə ittiham elan edilib. İş üzrə ifadə verən Cəfər ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, Cəbrayıl rayonunun kəndində qeydiyyatda olmaqla Biləsuvar rayonunun ərazisində məcburi köçkünlər üçün salınmış qəsəbədə yaşayır. Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məsuliyyətə cəlb edilmişəm. 23 may 2024-cü ildə Nəsimi rayon məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 194.1-ci maddəsi ilə təqsirli bilinərək 9 ay azadlığın məhdudlaşdırılması cəzasını təyin olunub. Zərərçəkmiş Əfsəni əvvəldən tanıyıram, aramızda şəxsi ədavət və qərəzçilik olmayıb deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 2024-cü ilin martın 30-da saat 18 radələrində yaşadığı evdən çıxaraq yemək yeyib içmək üçün Biləsuvar Bəhrəmtəpə yolunun kənarında yerləşən kafeyə gedib. Kafeyə gedən zaman marketdən spirtli içki
Go 3 şişə araq və 1 şişə Coca-Cola aldım. Kafenin işlədən əvvəlcədən tanıdığım Səmədlə bir masada əyləşdim. Təxminən 2 saat yaxın birlikdə yeyib içdik. Yeyib içəndən sonra ondan taksi çağırmasını xahiş etdim. O da səbirli ol, indi taksi tapacam, səni aparacaq dedi. Masada tək əyləşərək taksinin gəlməsini gözlədim. Hamın vaxt Səməd də mətbəxdə olub deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, bir neçə dəqiqə sonra mətbəxdən Əfsənin səsini eşidib, Səməd Əfsənə burada bir adam var, içkilidir, onu apara bilərsənmi sözlərini dedi. Əfsənə isə tanımıram, kimdir, apara bilmərəm, taksi çağır, aparsın sözlərini işlətdi. Mən Əfsənin barəmdə xoşagəlməz söz dediyini fikirləşdim və anidən əsəbləşdim. Əyləşdiyim masadan qalxaraq kafenin mətbəxinə getdim. Həmin vaxt sərxoş vəziyyətdə olduğum üçün hadisələri tam xatırlamıram. Lakin Əfsəndən niyə barəmdə xoşagəlməz sözlər dediyini soruşdum. O cavab vermədən üzərimə gələrək üz nahiyəmdən bir dəfə yumruqla zərbə vurdu. Daha sonra bir neçə dəfə ona əlim ilə zərbə indirdim. Sonra mətbəxə qab-qacaq yeri vuraraq sındırdım. Həmin vaxt mətbəxin qapısını yanına qoyulmuş soyuducuya dəydim, soyuducu yerə açdı. Həmin vaxt sərxoş vəziyyətdə olduğum üçün bundan sonra olan hadisələri xatırlaya bilmirəm deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Biləsuvar rayon məhkəməsinin hökmü ilə Cəfər 7 ay müddətinə azadlıqdan məhrum edilib. Hökmdən dövlət ittihamçısı tərəfindən apellyasiya protesti verilib. Dövlət protestdə göstərilib ki, Cinayət Məcəlləsinin 66.5-ci maddəsinə əsasən cinayət işi üzrə hökm çıxarıldıqdan sonra məhkumun birinci iş üzrə hökm çıxarılmazdan əvvəl törədilmiş başqa cinayətdə təqsiri olması müəyyən olunarsa, ona eyni qaydada üzrə cəza təyin edilir. Bu halda birinci hökmə əsasən çəkilən cəza qəti cəza müddətinə hesablanır. İş materiallarından görünür ki, təqsirləndirilən şəxs Nəsimi rayon məhkəməsinin 23 may 2024-cü il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 194.1-ci maddəsi ilə təqsirli bilinərək 9 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Hazırki cinayət əməlini isə həmin hökmdən əvvəl törədib. Bu halda məhkəmə özünün təyin etdiyi cəzaya Nəsimi rayon məhkəməsinin 23 may 2024-cü tarixli hökmü ilə təyin edilmiş cəzanın Cinayət Məcəlləsinin 66.5-ci maddəsinə əsasən toplamalı olduğu halda düzgün olmayaraq həmin məcəllənin 67.1-ci maddəsinə əsasən birləşdirib deyə protestdə qeyd olunub. Dövlət ittihamçısı apellyasiya baxışı zamanı çıxışında apellyasiya protestinin təmin edilməsini xahiş edib, Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə protest təmin edilib. Biləsuvar rayon məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 221.1-ci maddəsinə əsasən təyin edilmiş cəza Nəsimi rayon məhkəməsinin 23 may 2024-cü il tarixli hökmü ilə birləşdirilib, ona təyin edilmiş 7 ay müddətinə azadlıqdan məhrum etmə cəzasından əvvəl həbsdə saxlanıldığı 2 gün, 4 gün bərabər olaraq çıxılıb, onun üzərində qəti olaraq 6 ay 28 gün azadlıqdan məhrum etmə cəzası saxlanılıb.